Dövlət Sosial Müdafiə Fondunun Salyan rayon şöbəsində göstərilən elektron xidmətlər vətəndaşların işini xeyli asanlaşdırıb. Elə bu məqsədlə artıq bir müddətdir ki, inzibati binanın girişində yardım masası təşkil olunub. Dövlət Sosial Müdafiə Fondu tərəfindən tətbiq olunan bu xidmət burada da vətəndaş-məmur əlaqəsini minimuma endirir. Eyni zamanda vaxt itkisinin qarşısını alır. Hazırda Dövlət Sosial Müdafiə Fondunun Salyan rayon şöbəsində sosial sığorta ödəyicisi kimi 205 hüquqi, 986 fiziki şəxs qeydiyyatdadır. Bunların rübli hesabatları tam olaraq avtomatlaşdırılmış elektron sistemlə həyata keçirilir. Bu sahədə son innovativ informasiya texnologiyalarının tətbiqi, aparılan işlərin vaxtında yekunlaşmasına, pensiyaların nəzərdə tutulan qrafik üzrə ödənilməsinə şərait yaradır. Qeyd edək ki, hazırda Salyan rayonu üzrə 15895 nəfər pensiyası qeydiyyatdadır. Elnur Ələkbərov, Vüqar Məlikov, Salyan.